Şəhid Nurlan Mustafayevin həyat yoldaşı sosial şəbəkələrdə paylaşım edib. Həyat yoldaşı Mustafayev Nurlan Hamletoğlu xüsusi təyinatlı qüvvələrin kapitanı idi. Dağ kəşfiyyatçısı idi. Ali hərbi təhsilini Almanya'da almışdı. Oradan ən yaxşı əcnəbi kursant və atıcılıq üzrə qızıl medalla qayıtmışdı. 5 il Murovda düşmənlə üz-üzə vətənin keşiyində durmuşdu. Sonra kursun birincisi möhürünü vurmaqla xüsusi təyinatlı qüvvələrə qoşulmuşdu. Xidmət etdiyi müddətdə Türkiyədə, Rumıniyada, Gürcüstanda və bir çox ölkələrdə Azərbaycanı təmsil etmişdi. 4 xarici dil bilirdi. Sentyabrın 27-sindən oktyabrın 11-inədək Murovdan Hadrut'a qədər qəhrəman döyüş yolu keçmişdi və oktyabrın 11-i şəhid olmuşdu. 7 ay idi toyumuz olmuşdu. Mart ayında oğlumuz olacaq. Torpaqlarımız belə oğullarımızın sayəsində işğaldan azad edilib. Allah bütün şəhidlərimizə rəhmət eləsin.